Axşamınız xeyir, xoş gördük sizi, hörmətli tamaşaçılar. Azad Azərbaycanla Vergilər Nazirliyinin birgə layihəsi olan İqtisadi Zona həftənin əsas iqtisadi xəbərlərinin təqdimatı və şərhi ilə qarşınızdadır. Studiyada Günel Bəhram qızıdır. Həftənin iqtisadi mənzərəsini izləməzdən əvvəl anonslarımıza birgə nəzər salaq. Vergilər Nazirliyində vətəndaş müraciətlərinə və şikayətlərinə baxılması qaydaları təkmilləşdirildi. Əmanətlərin tam sığortalanması müddəti uzadılmasa, vətəndaşlar pullarını geri çəkə bilər. Azərbaycanda kredit risklərinin sığortalanması təklif olunur. Milli Məclisdə Azərbaycanda əmanətlərin tam sığortalanması haqqında qanunun qüvvədə olma müddətinin artırılması təklif olunub. Millət vəkili Vahid Əhmədov bildirib ki, manatla saxlanılan əmanətlərlə bağlı bu müddət uzadılmasa, vətəndaşlar pullarını geri çəkə bilər ki, bu da nəticədə bankların işini daha da çətinləşdirə bilər. Həmin qanun layihəsinin müddəti 3 ildir. 2019-cu ilin mart ayında həmin qanun layihəsi qüvvədən düşmüş hesab ediləcək. Bu qanun layihəsinə qəbul edilməsində əsas məqsəd o vaxt bank sisteminin müəyyən qədər sağlamlaşdırılması, insanların bank sisteminə olan inamını artırmaqdan ibarət idi. Amma çox təəssüflər olsun ki, keçən müddət ərzində müəyyən işlər görülsə də, hal-hazırda bank sistemində vəziyyət o qədər də ürəkaçan deyil. Ona görə də mən təklif edərdim ki, həmin qanun layihəsi, yəni amanətlərin tam sığortalanması haqqında qanun layihəsi, yenə də bir müəyyən müddətə qədər uzadılsın. Bu gün 8,4 milyard manata yaxın. Əgər manatla əmanət varsa, onun 40%-i 3 il müddətinə qoyulub. Yəni, insanlar əmanətlərin bank sistemindən çəkə bilərlər və bank sistemində kapitallaşma ilə əlaqədar ciddi problem yarana bilər. Azərbaycanda kredit risklərinin sığortalanması haqqında qanuna ehtiyac var. Milli Məclisdə belə bir təkliflə çıxış edən millət vəkili Əli Məsimli bildirib ki, bu qanunun qəbulu xarici valyutada verilən kreditlərlə bağlı gərginliyi azalda bilər. Əli Məsimli eyni zamanda təhsil kreditlərlə bağlı qanun layihəsinin də tezliklə qəbul olunmasının tərəfdarı olduğunu deyib. İndi banklar sayəsində xarici valyutalarla bağlı banklarla vətəndaşlar arasında yaranmış o vəziyyəti xeyli dərəcədə yumşaltmış olar. Eyni zamanda həm də insanların bir hissəsinin kreditləri qaytarmaq imkanı yoxdursa, bütün dünyada qəbul olunmuş prinsiplər üzrə hərəkət edib, müsbətləşmə haqqında əlavə bir qanunun qəbul edilməsi, yaxud da müsbətləşmə haqqında olan mövcud qanuna fiziki şəxslərin də müflisləşməsi barəsində bir neçə maddənin salınması ilə bu məsələni də xeyli dərəcədə həll eləmək olar. Təhsil haqlarının 4.000-4.500 manata gəlib çatması hər il xeyli insanın, minlərlə gəncin təhsildən ayrılmasına gətirib çıxarır. Ona görə ki, onlar həmin təhsil haqlarını ödəyə bilmirlər. Azərbaycan nefti dünya bazarında qiymət proqnozunu yeniləyib. Proqnozların verilməsi zamanı dünya neft bazarında son zamanlar baş verən proseslər nəzərə alınıb. İqtisadçı ekspert Vüqar Bayramov bundan sonra da neftin qiymətinin tədricən bahalaşacağını proqnozlaşdırır. Onun sözlərinə əsasən, Amerika sanksiyaları fonunda neftin qiyməti hətta 100 dollara qədər bahalaşa bilər. Son gələn neftin dünya bazarı qiymətindəki artımlar daha da sürətlə müşahidə olunmaqdadır. Nəzərə alsaq ki, bilet markaların neftin qiyməti son günlər 2014-cü ildən sonra ilk dəfə olaraq psixoloji həddi keçib və bir barel neftin qiyməti 80 dollardan baha satılır və nəticə itibarən bu da dünya bazarında qiymət artımlarının davam etməsindən xəbər verir. Neftin dünya bazarı qiymətinin qiymətindəki artımlar birbaşa tələbin ödənilməsindəki çətinliklərin bağlıdır. Belə ki, İranı tədbiq edilən sanksiyalar gündəlik olaraq 1,1 milyon barelə yaxın neftin dünya bazarına çıxarılmasını əngəlləyir. Və eyni zamanda dünyada ən böyük neft ehtiyatları malik olan Venezuela'da neft sektorunda böhran müşahidə edilir və Venezuela neft hasilatında da azalmalar dünya bazarında neftə olan tələbin ödənilməsində problemlər yaradır. Bəzi ölkələrdə banklar öz filial şəbəkəsini bağlayaraq əvəzində mobil bankçılığı tətbiq etməyə başlayıb. Hətta elə banklar var ki, bir dənə də olsun filialı yoxdur. Bütün xidmətləri telefon vasitəsilə həyata keçirir. Azərbaycanda da bir sıra banklar mobil bankçılığı genişləndirmək barədə düşünür. Daha ətraflı Səbuhi Turanın sujetində.
Azərbaycanda mobil bankçılıq xidmətindən istifadə edənlərin sayı artıb. Artıq banklar bir sıra xidmətlərini vətəndaşlara mobil telefonlar vasitəsilə təklif edir. Eyni zamanda ölkədə smartfon istifadəçilərinin sayının 5 milyonu keçməsi bankları mobil bankçılığı inkişaf etdirməyə sövq edib. Hazırda bəzi bankların mobil tətbiqlərindən istifadə edənlərin sayı 200 mini ötüb. Bəs mobil bankçılığın ənənəvi bank xidmətlərindən fərqi nədir? Həqiqətən də bəzi xidmət sahələri var ki, buna görə filiala gəlib növbə gözləməyə dəyməz də. Yəni, biz də bank olaraq anlayırıq ki, müştərilərin vaxtı dəyərlidir və bu vaxtı əgər hansısa ödənişlərə görə, hansısa kartla bağlı əməliyyatlara görə, pul köçürməsinə görə niyə müştəri gəlsin filiala? Yəni, bunu rahat mobil tətbiqlə etmək mümkündürsə, yəni bunu mobil tətbiq, bu xidməti biz müştəriyə təqdim eləyək və müştəri də rahat olsun. Azərbaycanda banklar son 3-4 ildə mobil bankçılıq üzərində çalışmağa başlayıb. Hazırda bu sahədə banklar arasında böyük rəqabət mövcuddur. Banklar daha asan və daha çox çeşiddə xidməti mobil tətbiq vasitəsilə təklif etməklə müştəri qazanmağa çalışır. Müştəri üçün onun çox böyük üstünlüyü var. Müştəri bir sıra fərqli xidmətlərdən eyni proqram təminatından istifadə edə bilir. Yəni, çıxarışların verilməsidir, kreditlərin kredit borcunun örgənilməsidir, kart hesablarının SMS-ə qoşulması, deaktiv edilməsi və yaxud kartın bloklaşdırılması. Bütün bu fərqli xidmətləri bir arada telefonun vasitəsilə idarə edə bilir. Halbuki müştəri banka getsə, kredit üçün bir əməkdaşa yaxınlaşmalıdır, kart xidməti üçün digər əməkdaşa yaxınlaşmalıdır. Müştərilərin daha çox internet bankçılıqdan istifadə etməsi bankların özünə də sərf eləyir. Çünki hazırki iqtisadi vəziyyətdə filial açmaq, əlavə işçilər götürmək, filialın icarə haqqından tutmuş kommunal xidmətlərə görə ödənişlərə qədər bütün bu xərclər banklar üçün əlavə yük yaradır. Ona görə də hazırda banklar öz xərclərini azaltmaq üçün filial şəbəkəsini azaldaraq mobil bankçılığı inkişaf etdirməyə çalışır. Mobil tətbiq bankın bir növ virtual filialı sayıla bilər. Mövcud müştərilərlə paralel biz yeni müştərilər cəlb edə bilərik. Müəyyən transaksiyalarda bəli filialın yüklülüyünü azaldırıq. Yəni növbə problemimiz müəyyən mənada həll olur. Qeyd edək ki, hazırda bir sıra inkişaf etmiş ölkələrdə heç bir ofisi, filialı olmayan banklar fəaliyyət göstərir. Məsələn, Rusiyanın əhəmiyyətli banklarından olan Tinkoff Bankın bir dənə də olsun filialı yoxdur. Bank müştərilərə sadəcə internet üzərindən xidmət göstərir. Səbuhi Turan, Teymur Hüseynov, İqtisadi Zona. Vergilər Naziri Mikayel Cabbarov Macaristan Respublikasının Azərbaycandakı fövqəladə və səlahiyyətli səfiri Viktor Sizirkinyi və Gürcüstan Respublikasının Azərbaycandakı fövqəladə və səlahiyyətli səfiri Zura Patarazi ilə görüşüb. Görüşlərdə Azərbaycanın vergi sistemində aparılan islahatlar və qarşılıqlı maraq doğuran məsələlər müzakirə olunub. Dövlət Gömrük Komitəsinin və Vergilər Nazirliyinin birgə kollegiya iclası keçirilib. İclasda idxal-ixrac əməliyyatlarına nəzarət sisteminin təkmilləşdirilməsinə dair tədbirlər planının icra vəziyyəti müzakirə olunub. Gömrük Komitəsinin sədri Səfər Mehdi bildirib ki, Prezident İlham Əliyevin sərəncamı ilə təsdiq edilən idxal-ixrac əməliyyatlarına nəzarət sisteminin təkmilləşdirilməsinə dair tədbirlər planına uyğun olaraq hər iki qurumun əməkdaşlarından ibarət işçi qrupu yaradılıb. Vergilər Naziri Mikayel Cabbarov isə geniş formatda görüşün keçirilməsinin qurumlar arasındakı əməkdaşlığın genişləndirilməsinə xidmət edəcəyini bildirib. Daha sonra hər iki qurumun nümayəndələri tədbirlər planının icrası ilə bağlı görülən işlərlə bağlı hesabatla çıxış ediblər. Adətən avqust ayının ortalarından etibarən payıza doğru paytaxtda kirayə mənzillərə tələbat xeyli artır. Universitetə qəbul olan və digər məqsədlər üçün paytaxtda üz tutan vətəndaşlar əsasən kirayə mənzil tutur. Və bu məqamda Vergilər Nazirliyi vətəndaşlara xəbərdarlıq edir ki, mənzilini kirayə verən qazancından vergi ödəməlidir. Bəs şəxsi evini icarəyə verən vergi ödəmək üçün hansı proseduraları həyata keçirməlidir? Bu barədə növbəti sujetimizdə məlumat verəcəyik. Hi.
Hazırda paytaxt sakinlərinin təxminən 30%-i kirayə evlərdə yaşayır. Orta kirayə haqqı isə 300 min manat arasında dəyişir. Qanunvericiliyə əsasən şəxsi evini icarəyə verən vətəndaşlar kirayəçi ilə müqavilə bağlayıb icarə haqqından 14% vergi ödəməlidir. Lakin müşahidələr onu göstərir ki, əksər kirayə mənzil sövdələşmələri müqaviləsiz həyata keçirilir. Müqavilə ona görə işləmirlər ki, yəni 14% yəni vergi ödəməlidirlər. Ona görə də gələ evi sahibi əgər 200 manata ev kirayəsi verirsə, bu 28 manat ödəniş eləməlidir. Ona görə də gələk onlar məcburdur ki, evi 200-ə yox, 250-yə versin ki, onlar da sərf eləsin. Mən öz təcrübəmdə rast gəlməmişəm ki, kirayə verən özü vergi versin. Ona görə kirayəyə götürən bir çox hallarda müqavilə şərtlərində bu öhdəliyi öz üzərinə götürür. Məsələn, əgər şirkət götürürsə və yaxud da ki, ofis onu hər hansı bir deyək ki, MMC kirayəyə götürürsə, onlar müqavilə şərtlərində özlərinə götürürlər və həmin o yaranmış öhdəliyi özləri icra edirlər. Bəs mənzilin kirayə verilməsinə görə vergi ödənişi necə həyata keçirilməlidir? Vergilər Nazirliyinin Vergi Siyasəti Departamentinin Qanunvericiliyin Tətbiqi Şöbəsinin rəhbəri Günlar İsayevanın sözlərinə görə, verginin kim tərəfindən ödəniləcəyi mənzil sahibi ilə kirayəçi arasında bağlanan müqavilədə öz əksini tapmalıdır. Əgər kirayə götürən şəxs vergi orqanlarında uçotda olan şəxsdirsə, o ödədiyi kirayə haqlarından özü vergini hesablayıb dövlət büdcəsinə ödəyir. Yəni, məsələn, 200 manatlıq mənzil kirayə götürübsə, 200 manatın 14%, 28 manatla ödəmə mənbəyində vergini tutur, vergini dövlət büdcəsinə ödəyir. Ancaq ikinci bir hal olur ki, kirayə götürülən zaman, mənzil kirayə zamanı, kirayə götürən şəxs vergi orqanlarında uçotda olmayan şəxs olur. Bu zaman kirayə verən özü vergi orqanlarında uçota alınmalı və ona ödənilən icarə haqlarından artıq özü ödəmə mənbəyində vergini tutur və bəyannaməni vergi orqanına təqdim edir. Mütəxəssislər hesab edir ki, mövcud şərait və mexanizmlər kirayə mənzillərdən vergilərin toplanması üçün yetərli deyil. Bunun da əsas səbəbi kirayə mənzillərin qeydiyyat sistemi və onları nəzarətdə saxlamaq imkanlarının çox məhdud olması ilə bağlıdır. Bu məsələnin həlli mexanizmi hələ ki tapılmayıb. İndi buna da müəyyən qədər vaxt lazımdır ki, bu mexanizmdə həlli yolu tapılsın. Bir neçə il biz bundan əvvələ qayıtsaq, başqa sahələrdə də belə boşluqlar var idi. Amma zaman-zaman Vergilər Nazirliyi bu boşluqları tədricən doldurur, yəni aradan götürür. Yəqin ki, vaxt çatanda bu problem də öz həllini tapacaq. Qeyd edək ki, mənzilini kirayə verib vergidən yayınan vətəndaşlar Vergilər Nazirliyi tərəfindən maliyyə sanksiyasına məruz qala bilər. Səbuhi Turan, Ramin Şahbazov, İqtisadi Zona. Vergilər haqqında bir sual, bir cavab. Vergi orqanlarında uçotda olmayan fiziki şəxs tərəfindən xarici internet saytlarından alınan mallara görə ödənilən vəsaitdən bank tərəfindən əlavə dəyər vergisi hesablanırmı? Elektron ticarət qaydasında xaricdən alınan mala görə ödənilən puldan ƏDV tutulmur. Elektron ticarət qaydasında aparılan ödənişlərdən ƏDV yalnız xaricdən alınmış iş və ya xidmətlərə görə tutulur. Daha ətraflı məlumatı Taxis.gov.az internet səhifəsi və ya 195 çağrı mərkəzinə zəng etməklə öyrənə bilərsiniz. İqtisadi zonada siz, hörmətli tamaşaçılar, Vergilər Nazirliyi funksional idarəetmənin səmərəliliyinin artırılması, vergi ödəmələri və vergi orqanlarının fəaliyyəti üzərində nəzarətin gücləndirilməsi, vergi sisteminin hədəflərinə xidmət edən müasir inzibatçılığın qurulması istiqamətində görülən işlərə davam etdirir. Və deyə bilərik ki, son dövrlər Nazirliyin strukturundakı ən vacib institusional yeniliklərdən biri də məhz inzibati şikayətlərin araşdırılması idarəsinin yaradılmasıdır. İdarənin fəaliyyətini və görülən işləri Nazirliyin sənədlərlə iş və vətəndaş müraciətlərinə baxılması departamentinin baş direktoru Nigar Alimova ilə müzakirə edəcək. Nigar xanım, xoş gəlmisiniz. Xoş gördük, təşəkkür edirəm. Nigar xanım, ilk öncə belə bir sualla başlayaq ki, Nazirliyin apellyasiya mexanizminin ümumilikdə təkmilləşdirilməsinin məqsədləri nədən ibarətdir? Siz özünüz də çox gözəl qeyd etdiniz əslində. Son dövrlərdə Vergilər Nazirliyi tərəfindən həyata keçirilən bir çox mühüm instansional yeniliklər var və bunlardan biri də bugün mənim rəhbərlik etdiyim sənədlərlə iş vətəndaş müraciətlərinə baxılması departamentinin yaradılması oldu. Sözsüz ki, bu dəyişiklik bir sıra mühüm məqsədlərə xidmət edir. Ən önəmlisi, adından da göründüyü kimi bu departamentin yaradılmasının əsas məqsədi müraciətlərə baxılması işinin
təkmilləşdirilməsi, bu prosesin ümumilikdə səmərəliyin artırılmasına xidmət göstərir və ümumilikdə vətəndaş müraciətlərinin daha çevik və daha keyfiyyətli icra olunmasını nəzərdə tutur. Dəyişikliyin mahiyyəti isə bu çoxsaylı şikayət instansiyalarını vahid bir şikayət instansiyası altında birləşdirmək və yeni bir apellyasiya institutu təsis etməkdir. Məqsəd həm də odur ki, bir növ bu struktur müstəqil üçüncü tərəf olmaqla arbitr funksiyasını daşıyaraq həm yerli strukturların fəaliyyətini qiymətləndirəcək, həm də yerli strukturların işinə nəzarət eləyən və onların fəaliyyətinə birbaşa məsuliyyət daşıyan yuxarı səlahiyyətli strukturların fəaliyyətinin nə dərəcədə səmərəli təşkil olduğunu qiymətləndirmiş olacaq. Aydındır. Bax, inzibati şikayətlərin araşdırılması idarəsinin fəaliyyəti, iş prinsipləri barədə məlumat verməyinizi rica edirik. Yəni, daxil olan şikayətlərin baxılması qaydası necə tənzimlənir, necə aparılır? Sözsüz ki, şikayət tədbirləri üzrə bizim departamentə daxil olduqdan sonra ilk növbədə müraciət edən şəxsə, şikayətçiyə inzibati icraat haqqında qanun tələblərinə uyğun olaraq 3 gün müddətində onun şikayətinin icraata daxil olması, qəbul olması barədə icraçı barədə məlumat verilir. Daha sonra icraçı dəvət olunur departamentə. Onun özünün və ya səlahiyyətli nümayəndəsinin iştirakı ilə inzibati icraat qaydasında araşdırma aparılır. Bütün zəruri məlumatlar, sənədlər onun tərəfindən bizə təqdim olunur və tam hər tərəfli obyektiv araşdırılması üçün işi zəruri olacaq bütün digər məsələlərdə tərəfimizdən yoxlanılır və mən burada onu da qeyd etmək istərdim ki, bu həm vergi qanunvericiliyin tələbidir və bizim idarələrin də fəaliyyətində rəhbər tutduğumuz əsas məsələlərdən biri də məhz budur ki, vergi qanunvericiliyində olan bütün ziddiyyətlər və qaranlıq olan belə demək olarsa bütün məqamlar bir qayda olaraq vergi ödəyicilərinin xeyrinə həll olunur. Və bu idarənin də yaradılmasında da əsas məqsədlərdən biri həmçinin bu sahədə olan şəffaflığın tam təmin olunmasıdır. Yeri gəlmişkən, baxın, indi bizə baxan tamaşaçılar da həmçinin hər hansı bir sahibkar müraciət etmək istəyirsə bu idarəyə, ilk öncə nədən başlamalıdır, hara müraciət etməlidir və necə müraciət etməlidir, bu prosedur qaydası haqqında da zəhmət olmasa? Bugün əslində Vergilər Nazirliyinə müraciət kanalları çox şaxəlidir və vergi ödəyiciləri, vətəndaşlar istər birbaşa Vergilər Nazirliyinə yazılı müraciət etməklə, həm poçt vasitəsilə, həm Vergilər Nazirliyinin inzibati binasında yaxınlaşmaqla, poçt qutusuna məktublarını atmaqla. Həmçinin bugün Respublikanı bütün, demək olar ki, regionlarını əhatə edən vergi xidmət mərkəzləri fəaliyyət göstərə bilirsiniz. Həm bu xidmət mərkəzləri vasitəsilə, həm bugün Vergilər Nazirliyinin 195-1 çağrı mərkəzi vasitəsilə elektron kərgüzarlıq üzərindən və digər bütün mümkün rabitə, əlaqə vasitələrindən, rabitə kanalları vasitəsilə bizə müraciət eləyə bilərlər. Aydın, bəs 2018-ci ilin 9 ayı ərzində olan statistik göstəricilərə baxsaq, bu göstəricilər bizə nəyi göstərər? Əslində biz müqayisəni bu departamentin təhsil edildiği vaxtdan bu yana götürsək, departament təhsil olunub 2018-ci ilin iyul ayının əvvəlindən. Dinamikada həqiqətən çox maraqlıdır. Həm daxil olan vergi şikayətlərinin sayında ciddi dəyişiklik var, həm onların tərkibinə diqqət yetirsək, əslində bu bir çox mesajları verir bizə. Məsələni daha geniş açsaq, onu qeyd etmək istəyirdim ki, təbii ki, sual doğuran bir məsələ daxil olan şikayətlərin daha çox hansı sahələrlə bağlı olması və dinamik göstəricilərin nə olmasıdır. Şikayətlər bir qayda olaraq təbii ki, Vergilər Nazirliyinin əsas funksiyası vergi nəzarət tədbirlərinin həyata keçirməsi olduğu üçün bu nəzarət tədbirlərindən olur. Yəni, kameral yoxlamalar, səyyar vergi yoxlamaları, operativ nəzarət tədbirləri, müəyyən hissədə uçot qeydiyyat məlumatları ilə bağlı, hesabatları vaxtına təqdim etməmək zamanı tətbiq olunmuş maliyyə sanksiyaları ilə bağlı. Lakin son dövrlərdə Vergilər Nazirliyi tərəfindən həyata keçirilən əsas
siyasət, nəzarət tədbirlərinin minimallaşdırılması və nəzarət tədbirlərinin, qanunsu nəzarət tədbirlərinin həyata keçirilməsinin qarşısının alınması daxil olan şikayətlərin dinamikasında həm tərkib olaraq, həm də faiz nisbəti olaraq ciddi azalma olduğunu göstərir. Tək səyyar vergi yoxlamalarının keçən il müvafiq dövrlə müqayisədə 60% azaldılması, apətə nəzarət tədbirlərinin 28% azaldılması, necədə kamera vergi yoxlamanın azaldılması həqiqətən böyük göstəricidir və biz bu dinamikanı daxil olan şikayətlərin tərkibində, məzmununda və sayında çox ciddi şəkildə görürük. Aydındır. Biz sizə təşəkkür edirik, Nigar xanım, minnətdarıq studiyamıza gəldiyiniz üçün və suallarımızı ətraflı cavablandırdığınız üçün. Mən sizə təşəkkür edirəm, dəvətiniz üçün çox sağ olun. Minnətdarıq. Hörmətli tamaşaçılar, İqtisadi Zona Made in Azərbaycanla davam edir. İqtisadi İslahatların Təhlili və Kommunikasiya Mərkəzi tərəfindən yaradılan Enterprise Azərbaycan portalının təqdim etmə mərasimi keçirilib. Mərkəzin icraçı direktoru Vüsal Qasımlı bildirib ki, portal mütəmadi yenilənən, istifadəyə rahat, əlçatan, təhlükəsiz, sürətli və əlverişli məkan olaraq Azərbaycandakı investisiya layihələri, startaplar, əmlak, səhm, torpaq və digər aktivlər barədə məlumat bankıdır. İnvestisiya layihələrini yerli və xarici investorların maliyyələşdirilməsi üçün əlverişli platforma olan Enterprise Azərbaycan.com internet portalı ilk dəfə olaraq Azərbaycan mənşəli layihələrə müxtəlif alətlərdən istifadə edərək bütün dünyadan sərmayə cəlb edə biləcək. Potensial investor axtarışında olan layihə təşəbbüskarları ilə investisiya yatırmaq üçün biznes axtarışında olan potensial sərmayədarlar bu portalda bir araya gələ biləcəklər. Portalın əsas məqsədi ölkədə sahibkarlığın inkişafını təmin etmək, yeni investisiya, biznes, startap və yeni ideyaları həyata keçirmək üçün maliyyə mənbələrini cəlb etməkdir. Bir sözlə məqsəd ölkədə sahibkarlığın inkişafını stimullaşdırmaqdır. Azərbaycanda ilk dəfə olaraq məhz bu portal üzərindən crowdfunding, crowd investing, mələk investorlar, toxum investorlar və venture investorları Azərbaycana cəlb olunacaq. Əfqanistan Azərbaycandan pambıq yağı, Almaniya isə fındıq ləpəsi almaq istəyir. Bununla bağlı Az portalı üzərindən sahibkarlara sifarişlər daxil olub. Bu məlumatlar İqtisadi İslahatların Təhlili və Kommunikasiya Mərkəzinin ixrac icmalının sentyabr sayında öz əksini tapıb. İcmalda göstərilir ki, ötən 8 ayda Azərbaycandan xaricə məhsul ixracı artıb. Qeyri neft məhsullarının ixracındakı artım isə 14% olub. Bu ilin ilk 8 ayında Azərbaycandan xaricə 12,9 milyard dollarlıq məhsul satılıb. Bu dövrdə qeyri-neft sektoru üzrə ixracın həcmi isə 1 milyard 94 milyon dollar olub. Bu, əvvəlki ilin eyni dövrü ilə müqayisədə 14% artım deməkdir. Əsas ixrac ölkəsi yenə də Rusiyadır. İxracda ikinci yerdə Türkiyə, üçüncü İsveçrə, sonrakı yerlərdə isə Gürcüstan və Çin dayanır. Bu dövrdə xaricə ən çox satılan məhsul yenə də pomidor olub. 8 ayının rəqəmləri nəticəsində bir daha aydın olmuşdur ki, pomidor ixracda liderdir. Bu ilin 8 ay ərzində biz 144 milyon ABŞ dolları dəyərində pomidor ixrac eləmişik. İkinci məhsulumuz qızıldır. Qızıl ixracında da artım müşahidə olunub. 81 milyon ABŞ dolları dəyərində qızıl ixrac olunub. Bu da ötən ilə müqayisədə 20%-lıq artım deməkdir. Digər məhsullarda da analoji vəziyyətdir və nəzərinizə çatdırmaq istəyirəm ki, ümumiyyətlə biz 8 ay ərzində 316 milyon ABŞ dolları dəyərində meyvə-tərəvəz ixrac eləmişik. Bu keçən ilə müqayisədə 17% artım deməkdir. Həmçinin digər məhsullarımızda da ciddi artım qeyd alınmışdır. Biz 58 milyon ABŞ dolları dəyərində pambıq lifi ixrac edilibdir. Bu isə ötən ilin müvafiq dövrlə müqayisədə 2,2 dəfəlik artım deməkdir. Həmçinin 60 milyon ABŞ dolları dəyərində elektrik enerjisi ixrac olunubdur. Təkcə bu ilin avqustunda qeyri-neft sektoru üzrə ixrac 125 milyon dollar təşkil edib. Avqustda bu sahədə ixracda qızıl birinci olub və ölkəmizdən xaricə 12,6 milyon dollarlıq qızıl satılıb. Ümumiyyətlə, Azərbaycan məhsullarını almaq üçün xaricdən daxil olan sifarişlərin həcmində də artım var. Belə ki, son bir ayda Azexport Az portalına 51,5 milyon dollarlıq ixrac sifarişi daxil olub. Ümumiyyətlə, 2018-ci ilin 8 ayı ərzində isə bu Azexport 367 milyon ABŞ dollar dəyərində ixrac sifarişi əldə edərək bunu Azərbaycan sahibkarlarına çatdırıbdır. Avqust ayı olunma
fərqlənmişdir ki, avqust ayında daha çox daxil olan ixrac sifarişlərində məhsullar üzrə biz baxdıqda aydın olur ki, pambıq lifinə kifayət qədər sifariş artıb. Eyni zamanda da Azərbaycan Respublikasının pambıq lifi ilə yanaşı fındıq ləpəsinə ixrac artıb və Azərbaycan pambıq lifinə əsas sifarişlər Rusiya Federasiyasından daxil olur. Amma fındıq ləpəsi üçün əsas sifarişlər Avropadan daxil olur, başda da Almaniya olmaqla və sifarişi artan digər bir məhsul isə pambıq yağı olubdu avqust ayı ərzində. Bura isə daha çox maraq göstərən ölkələr Əfqanistan və digər Asiya ölkələrdir. İxrac icmalında bir pəncərə ixraca dəstək mərkəzinin fəaliyyəti barədə də məlumat qeyd olunur. Bildirilir ki, mərkəz vasitəsilə həyata keçirilən ixracın dəyəri 11,2 milyon dollardan çox olub. Hörmətli tamaşaçılar, siz Azad Azərbaycanla Vergilər Nazirliyinin birgə layihəsi olan İqtisadi Zona verilişini izlədiniz. Yeri gəlmişkən, vergi qanunvericiliyi və inzibatçılığı ilə bağlı istənilən məlumatı istənilən vaxt Nazirliyin 195 çağrı mərkəzi, xidmət mərkəzləri, eləcə də rəsmi və sosial şəbəkələrdəki səhifələri vasitəsilə əldə edə bilərsiniz. Qarşıda valyuta məzənnəsi haqqında məlumatımız da var. Sağ olun, növbəti həftə görüşmək ümidilə.